Birləşmiş Ştatlar və İsrailin İrana qarşı əməliyyatında gərginliyi yeni mərhələyə keçib. İranın hava hücumundan müdafiə sistemlərinin Birləşmiş Ştatlara məxsus F-15Y Strike Eagle tipli qırıcı təyyarəni vurması hazırda dünyada ən çox müzakirə olunan mövzulardandır. 2 nəfərlik ekipajla idarə olunan təyyarənin maksimum sürəti saatda təxminən 3060 km. Döyüş radiusu isə 1200 km-dən artıqdır. 13 tona qədər silah daşıya bilən qırıcının dəyəri təxminən 90-100 milyon dollar arasında qiymətləndirilir. Hadisədən dərhal sonra Birləşmiş Ştatların axtarış xilas etmə əməliyyatlarına cəlb etdiyi UH-60 Black Hawk helikopterlərinin də hədəf alındığı bildirilir. Bu helikopterlər çox məqsədli olub 11 nəfərlik desant daşıya bilir. Maksimal sürəti saatda 280 km, uçuş məsafəsi isə təxminən 590 km-dir. Qiyməti təxminən 20-25 milyon dollar civarındadır. Hücum nəticəsində helikopterlər zədələnsə də göyərtədəki hərbiçilərin yalnız yüngül xəsarət aldığı qeyd olunur. Digər tərəfdən daha ağır nəqliyyat funksiyasına malik GH-47 Chinook helikopterinin də vurulması xəbərləri yayılıb. Bu model 2 dönən hissəli konstruksiyası ilə tanınır. 10-12 ton yük qaldıra bilir. Maksimal sürəti saatda 300 km-dir və uzun məsafəli daşımalar üçün istifadə olunur. Onun bazar qiyməti təxminən 35-50 milyon dollar arasında dəyişir. Eyni zamanda Birləşmiş Ştatlar əməliyyatlarına dəstək üçün göndərilən A-10 Thunderbolt 2 hücum təyyarəsinin də zərər gördüyü bildirilir. Bu təyyarə əsasən yer hədəflərinə qarşı istifadə olunur. Maksimal sürəti saatda təxminən 830 km-dir. 16 tona qədər maksimum qalxma kütləsinə malikdir və hücum zamanı güclü GAU-8A silahından istifadə edilir. Dəyəri təxminən 18-20 milyon dollar səviyyəsindədir. Məlumata görə zədələndikdən sonra təyyarə Küveyt hava məkanına daxil olub və pilot katapult edərək sağ qalıb. Ekspertlər deyir ki, İranın bu zərbələri onu göstərir ki, bu ölkənin hava hücumundan müdafiə vasitələri yalnız yüksək sürətli qırıcıları deyil, eyni zamanda aşağı hündürlükdə fəaliyyət göstərən helikopterləri də hədəf almaq iqtidarındadır. İranın hava hücumundan müdafiə sistemləri çoxqatlı quruluşa malikdir və həm yüksək hündürlükdən uçan qırıcıları, həm də aşağıdan hərəkət edən hədəfləri aşkar edə bilir. Müasir radarlar və infraqırmızı izləmə texnologiyaları sayəsində sürətli təyyarələrlə yanaşı daha yavaş və aşağı uçan helikopterlər də effektiv şəkildə müəyyən edilir. Bundan əlavə, mobil zenit raket kompleksləri və qısa mənzilli sistemlər aşağı hündürlükdə fəaliyyət göstərən hava vasitələrinə qarşı xüsusi olaraq optimallaşdırılıb. Digər tərəfdən Birləşmiş Ştatların axtarış xilas etmə əməliyyatlarını davam etdirməsi bölgədə risklərin hələ də yüksək olduğunu nümayiş etdirir. Son 2 gündə baş verənlər isə hər iki tərəfin texnoloji imkanlarının real döyüş şəraitində sınaqdan keçdiyini göstərir. Bu isə qarşıdakı günlərdə gərginliyin daha da artacağı ehtimalını gücləndirir. Birləşmiş Ştatlar tərəfi İranın hava hücumundan müdafiə vasitələrinin zərbələr nəticəsində məhv edildiyini açıqlasa da, görünür Tehran arsenalının bir hissəsini qoruya bilib. Analitiklərin fikrincə, İran uzun illər ərzində mərkəzləşdirilməmiş, çoxqatlı və mobil hava hücumundan müdafiə şəbəkəsi qurub. Bu sistem ayrı-ayrı batareyaların müstəqil fəaliyyətinə imkan verir. Buna görə də onların tam sıradan çıxarılması çətindir. Bununla yanaşı İran öz istehsalı olan Bavar 373, həm də Xordad kimi zenit raket komplekslərindən istifadə edir ki, bu sistemlər orta və aşağı hündürlükdəki hədəflərə qarşı yüksək effektivliyə malikdir. Mobil qurğuların tez-tez yer dəyişdirməsi onların aşkarlanmasını və məhv edilməsini daha da çətinləşdirir. Bundan başqa İran yalnız daxili resurslara arxalanmır. Eyni zamanda mümkün xarici dəstəkdən də faydalanır. Açıq mənbələrdə Moskva və Pekin ilə texnoloji və kəşfiyyat əməkdaşlığı ehtimalları qeyd olunur. İranın pilotsuz uçuş aparatları və radiotexniki kəşfiyyat vasitələri real vaxt üçün məlumat toplamağa imkan verir. Bu isə hədəflərin dəqiq koordinatlarını müəyyənləşdirməyə kömək edir. Analitiklərin fikrincə mövcud vəziyyət göstərir ki, İranın hava hücumundan müdafiə sistemləri tam məhv edilməyib və həm daxili, həm də xarici dəstək hesabına effektiv fəaliyyətini davam etdirir. İran hava hücumundan müdafiə sistemləri çoxqatlı və mobil şəkildə qurulduğu üçün ayrı-ayrı hissələrinin məhv edilməsi onların ümumi fəaliyyətini dayandırmır. Ölkə həm yerli, həm də modernləşdirilmiş Sovet və Rus mənşəli müdafiə texnologiyalarından istifadə edir. Pilotsuz uçuş aparatları və radiotexniki kəşfiyyat vasitələri hədəflərin dəqiq koordinatlarını müəyyənləşdirir. İranın imkanlarını daha da gücləndirən isə xarici texnoloji və kəşfiyyat dəstəklərinin mövcudluğudur. Yəni ölkə həm daxili resursları, həm də ehtimal olunan xarici
tədricə yardımlara əsaslanaraq hava hücumundan müdafiə fəaliyyətini effektiv şəkildə davam etdirir. Yeri gəlmişkən İran 28 fevraldan bəri ölkənin silahlı qüvvələrinin 160-dan çox İsrail və Amerika pilotsuz təyyarəsini vurduğunu açıqlayıb. Bu barədə Birgə Hava Hücumundan Müdafiə Qərargahının komandanı Əli Rıza Ələhəmi məlumat verib. O, hava hücumundan müdafiə sistemlərinin düşmənə məxsus bir neçə qabaqcıl qırıcı təyyarəni, 160-dan çox pilotsuz təyyarəni, o cümlədən Birləşmiş Ştatların MQ-9 və İsrailin Hermes və Lucas PUA-larını, eləcə də onlarla qanadlı raketi məhv etdiklərini bildirib.